kim nəyə layiqdirsə, onu da görməlidir. Düzdür, çox şey itirdim, amma aldım. Cəhənnəm oldu. Mələyin yerini deyəcəm sənə. Mənim qardaşımı niyə öldürdün, hə? Niyə öldürdün? Sən də mənim qardaşımı öldürmüşsən. Nə deməkdir bu? Namus məsələsidir. Get namusunu təmizlə. Bir dəqiqə geri polisə, hər şey polisə danışmaq lazımdır. Başa düşdün? Mən də bu qədər hadisədən sonra nə istəyirəm ki? Hörmət yoxdursa, dəyər yoxdursa, qoy elə yaşar da olmasın. Dəyər, az bırax da məni, ya! Mənim içindəki bir başqa dərmandır. Dərmanı kim dəyişər ki? Mənə dedilər ki, bu şahı sizə satdırmalıyım. Nə? Necə yəni ölüb? Öləcək indi. Eşitmirsən? Nə? Sənə nəsə eləməyim? Yaşar! Turanın tarihi də zəhət çatmır. Sən onların yerini bilmirsən. Bu ilk adam deyir ki, bundan başqa üçü var hələ. Bunda bir yerdə səhv elədim. Sevdim, sevməməliydim. Mənə Azər düz deyirmiş. Nizami! Turan, səkil qapı! Hayır, gicləmə deyirəm sənə! Turan, səkil! Hayır, gicləmə! Qabağımdan səkil, Turan! Hayır, xahiş eləm səndən, gör Turanı. Sən mənim qardaşım idim, mən sən bilirsən necə çox istəyirdim, hə? İndi nə edeyim, hə? Nə edeyim? Elə ikiniz tanım. Yaşar, salam. Kimdir, tanımadım? Mənim Pərvanədir. Mənim oğlum ardadır. Pərvanə? Xəyanət, mövsüm finalıyla 26 iyul, saat 22-də, Xəzərdə.